Ağız nədi, dodaq nədi, dil nədi, dırnaq nədi, barmaq nədi, əl nədi, alın nədi, kirpik nədi, qaş nədi, ayaq nədi, bədən nədi, baş nədi, yanaq nədi, sifət nədi, üz nədi, baxmaq nədi, bəbək nədi, göz nədi, bilək nədi, dirsək nədi, qol nədi, gör nə qədər xəzinəmiz var bizim, bir bu qədər xəzinənin içində, bir bu qədər dəfinənin içində, bilirikmi haqqa gedən yol nədi? Bir bu qədər xəzinənin içində, bir bu qədər dəfinənin içində, bilirikmi haqqa gedən yol nədi? Həyat əfsanədir, ömür vəfasız. Ötüşə bilmirik qəmsiz xətasız. Hər xata bir səhvdir, düzəltmək çətin. Gərəkdir olasan döyüşkən, mətin. Vay o gündən ki, bilə-biləsən, özünü qalib yox, təslim görəsən. Göz yumub həyatın hər ləzzətinə, çatmaq istəyəsən öz niyyətinə. Bu dünya nədir ki, sınaq, imtihan, gərək o dünyasını düşünə insan. Nə qədər miskindir, acizdir bəşər, Allah böyüklüyü bizlərə yetər ki, daim birləşib kölgəsində biz saflaşaq, paklaşaq və olaq təmiz. Yükünü tutaraq xoş əməlindən, Tanrı hüzuruna hazırmısan sən? Bax, budur ən böyük sual cahanda, xoşbəxtlikdir ona cavab tapanda. Bax, budur ən böyük sual cahanda, xoşbəxtlikdir ona cavab tapanda.